Mən demişdim sənə ki, biletimizi ucuz almayaq. Bax, bizi attılar çölə. Ən olsun. Mən niyə ki sənəm? Başımı qırxıblar. Hədə başımı qırxıblar ki, yer tutmayasan. Adı, bax nə tapdım. Nədir o? Sən çırpacan bundan deyəsən. Bura yemək zavad var, ye bunu deyək, kimdənsə qallıqlar var. Ye onu, ye. Dayanı Şəkiyə gəlmişik, hə? Oy, sveji kəndiyi. Qaçma, qaçma, qaçma. Evimə istəyir. Evimiz axırı buradır uşaq. Orangutan olacaq. İnsanlıqdan meymun olmaq hansı bir duyğudur? Burada kimsə çamadanlar var. Gəl baxaq cəmaatın sumkalarında nə var. Qurt dalanır. O, paltar cir-cehiz. Kinder sürpriz kimi görə bunun içindən nə çıxacaq? Dada. Paltar. Kimsə tumanı çıxdı. Kimsə tumanı çıxdı. Bağla. Zeyzə burada quş var. Onu yemək istəyirəm. Səndə bundan var. Görəsən bunu izolyatlə düzəltmək olar. Axşam olsa bura qurt quş gələcək. Canavarlar bizi yiyər. Ayda yaxşı gəl biraz gəzək buraları. Nə içməyə suzat tapay da. Mən ekspertəm belə şeylərdə, yəni Tarzanam da mən yəni əslində bunu bilirdiniz. Ağac qırmayaq, ekologiya. Havamız çatışsın. Başın qızardı, başın qızardı, neynədin? Vay, nə oldu? Dur, ki sən bilmirsən. Apar bizi Azərbaycana. Humaya, humaya. Niyə yer altına girək? Dayan, dayan, burada nələrsə var. Su tapdım, Zeyza. Gəl qışqırın. Ceyran var burada, ceyran. Əsas ceyran burada diye. Gəl, arxondayam. Ceyran, haradasın? Arxa deyirəm, qabağı gedir. Mən bunu niyə yiyeyim? Deməli, dostlar, biz veriliş çəkirik. Bu verilişə qatılmışıq. Biz iki nəfər meşədə... Məhsur, məhsur. Məhsur qalmışıq. Məhur. Məhur, məhsur qalmışıq. Məncə, siz içməli deyilə nəsə oxşamır içməli suya. Fenjirlə həyətdə qalmaq part 1. Su. Su məncə təmiz deyil ki, əllərimi yuyum da bir az. İçdə başımı sox, iç, dayan. Başımı sox. Allahım, yaşam. Bu, bulaq suyudur. Ev zat tikməyə bir dənə yer lazımdır bizə. Bir də ocaq. Bura çox gürdü, burada ayı olacaq, bizi dost edə bilib yiyecək. Gəl, keçəlim. Bax, bir dənə necə ləzzətli yer tapdım. Haca, haca, haca. Haca, güzəriya. Dən, əllərinə. Aha, indi. Dostum, yürəndə xəstəd də bu. Düz suyun yanında bir dəfəli ac gənətlər bizim dalımızı dişləsin. Balıq tutum da sənə üçün. Mənim üçün. Taxtamız var. Kimdir burada əsas? Alo, alo. Mənə burdan götürün də vertolyotla qaçmaq istəyirəm. Oy, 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 qızışıram deyəsən. Əsas da dalım qızsın. Bax, dalım qızır. Yandım! Ara, suya gir! Suya gir! Onun üçün düz suyun dibində elədim. Suya gir! Balıq var! Gözləməyin deyə bizə. Əllən, əllən, gülüş, tut, quyruğundan. Tuta bilmirəm. Zeyzə, ətimiz var! Halal neymət. Sveji, Nemo, tapdım səni! Buralarda kolu olur, xeyncər. Bura insan ayağı bastı gibi. Salam qarğolar, siz yiyeyim. Məndə ətlər var, yehu, indi yiyecek. Yer məktaba. Nə oxuyursan, nə oxuyursan, mən də baxım. Nətər yeməyi pişirmək lazımdır ki, zəhərləməyəsən. Ayda. Bacarıq yoxdur da bu adamda. Balıq var. Zeyzo, balıq tapmışam. Ki balıqdır da zəhərlənən deyilik ki. O, bəh, bəh, bəh. Dostlar, gördüyünüz kimi, əgər meşənin ortasında kiman qırır. Zeyza, fikir vermə, siqanlardır. Pul istəyirlər. 5 qəpikdən ver də. Yaxınlaşmayın. Ay, mən hobbit zat deyiləm. Top var, topla oynayaq gəl. Mən də sizdənəm. Gəl, dostlar. Sən Allah, gəlməyin, ət mənimdir. Cümanı çıraram. Yaxşı? Pul tapdım. Zeyza, oyun nə datdıdır. O nədir pisiyirə. Gəl bura ye də. Ye, ye, ye. Nuş olsun. Adə, quşdan qoxdum. Kitab oxumaq vaxtıdır. Mən elimliyəm. Qoxuram. Eləmə. Göyə bak, göyə. Sodam var. Yəni, insan intim var. Mən pulum var, pul, pul səndə var. Neyinirsən? Demə, demə, ekologiyadır. Taxta tuxta lazımdır. Ev vardır, tikənədən tikə evi. Şey, yaxşı şey. Adə. Alovum, sönmə, nə olar? Eh, qoydu bir dənəsi. 7 dənə qina lazımdır. Bir dənəsi idi bu. Ha. Məzələniyorsun. İstəyərdim.
Ha? Aa, daş zat var burada. Yığı yığı zibil kimi doludur. Orada ışıqlar, ışıq yanır. Hadi. Kimseye... Salam, gəl dostalaq. Sən də yaşa. Alovdan qorxurlar. Alovdan qorxurlar. Qışqırmə istəmə. Alova gəl. Yavaş ol, yolda sən cuma bilərlər, həm də pis. Hadi, bura yox. Salam xanım, nəsə lazım idi? Niyə töküldü? Dağıtdı evimi. Utanmaz dur. Alov var məndə, uzaq dur. Nəsə, alovdan qor... Yox, evi mən dağıtdım. Hala, qışqırma, rədd ol. Baba, fertalet oldum. Belvə minsəm uçub gedə bilərik Azərbaycana. Ay da, pulumu götürməmişəm də. Nə ağıllısan, alova nə attın helə oldu? Ot. Otun var, hardan ot tapdın sən? Dayan, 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 ot. Ot. Hardasan? Ot. Hadi! Bismillah, ya Allah, ya. Alov, alov, qoru məni. Gel, qoyuram bunun yeri, otur üstündə. Oy, sağ ol, de. Yoxsa ağrıtmış deyə ayaqlarım, bilirsən? Danış görüm, nə var, nə yox. Mən daşlar yığım, sən ağac yığ, yaxşı? Mən çətin elə mənə verir. Sən bacararsan, biz sənə güvənirik. Hadi daş, niyə düşürsən? Daş! Bir dənə də daş lazım, daş! Bilirəm, burdasan, səsimə görsən cümmaram. De, pəlkələr, aaa! Bax, bu nazik şeylər pəlkə verir adama. Deyirəm də, bu ekoloket. Kömək elə də. Hadi, yan, yan! Bir sən, bir mən. Bir sən. Bir güc yax, şikir güc laf yax. Al, enerjimiz getdi, gəl balaca ağacdan başlayardıydı. Nəyə ikiyə girsən? Bax, belə lazımdır, öyrəndin. Ooooyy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 y
Bacarmırdı, bacarmırdı. Neyse, mən sənə sonra başlayaram. Unutma, sabah tutorialın keçəcəm sənə. Oy, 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 alov necə yanır. Yan, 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 alov, utanma, ye. Biz burada aç qalacaq. Söz sözdə odan gəbərəcəm, özümə alovu yandırım. Su ha tərəfdə idi. Ada, üşüyürəm. Yemək yoxdur, ot gəmirək. Bismillah, göbərək, nə tapdın? Göbərək. Göbərək yemək var, gözdə gəldi mi? Hanı göbələk? Gördüm. Bax. Hanı? De. Mən yedim deyəsən. Bo, ot tapdı, gəmir. Bax, dad, ilk sən yiyi, baxım dadı necədir. Kusma. Kömək edəcəm sənə. Oh. Dirisən? Nə verdiyin otdan oldu. Səndi. Zeyza, qaç. Dayan, mənim də sumkamda şokolad var. Bax, mənim uşaqlıq şəklim. Baxın. Oxşuyuram. İtə oxşuyursan. Kalem kırıldı. Şo, davay, getdik. Bu bizim evimiz deyil. Bizim evimiz gələcəkdədir. Gəl gətək qapaqlara. Gəl gədək. Burada ev var idi, bizsə çöldə qalırdı bir axtandan. Belə olmadı ki. Bax, olmadı ki. Su içimdə nə ola? Yaşayış tapdım. Ayda, bura çox gözəldir, onlar burada yaşayaq. Oho, salam ulduz, göydən düşüb. Susuzluqdan ölürəm. Zeyza, bir dənə gedək təmiz su tapaq. Xoş gəldin, bura mənim evimdir, gəl səninlə tanış edim. Sən evin var idi və sən demədin. Mən əvvəllər burada yaşayırdım. Mən deyirəm də, axırımızı bu gətirəcək. Şokolad var idi yerdə. Nəsə, evlərimiz yaxşıdır, bax, alovumuz da var. Bu market olub o vaxtı. Market? Məncə market deyil, burada ayaq yuyurdular. Sap. Götür də, sapları götür, lazımlıdır. Dayan, indisə gəl buranı axşama hazır eləməliyik, yaxşı? Bu necə yandıra görsən? Yan. Alov, yan. Yan burada. Mən bilirəm. Bax. Gözdə burada. Yandıracaq da indi alovu. Hə. Dayan, nəsə, sənki zəifdir. Burada uşaq bağçası var. Uşaq bağçası nədir? Bu nədir? Salam. İnsanlar yaşayır burada. Bu sənindir, bu sənin paltonu, ot basmış. Burada da var. Meşədə bax, sizə yadda saxla. Aha. Dadlı nə var, iyi verirsə, hamısını yemək olar. Gördün, ye, utanma. Mən gedim köhnə evimizə bir dənə su içim, bir tur. Neynirsən? Zeyza, ölüm qalım ayağında sən kitab oxuyursan. Sən rədd ol, 2 dəqiqə. Mən niyə hər zibili yığıram? Kimsə mən baş sala bilər? Oh, su. Ləzzət, ləzzət. Ləzzət, ləzzət. Əlcümü də yudum, lap. Nuş olsun, nuş olsun. Bax, hədiyəm var. Gəlmə, gəlmə bura.
sürpriz hazırlayıram. Sürpriz? Gördüyünüz kimi baxın, ayaqlarım 5 tonluq ağacı qaldırmışam. Mən hər şey bacarıram da. Ayaq yalın deyiləm, yox mən Nike. Bizim üçün sərfəlidir. Mənim qohumlarım tarzına olub. Rəhdə oldu buradan deyirəm, gəlmək, baxma. Qohumlarım ediyor. Baxma. Gedim öz evimin yanına qoyacağım. Sən qısqan. Mənim evimdə təşəkkürlər, sağ olun. 4 dənə çubuq. Çubuq. Çubuğum var. Çubuğunuz yoxdursa belə bir taxta tapa bilərsiniz və onu dişinizlə gəmirə bilərsiniz. Mən dişimlə qoz qırıram da, yəni. Aa, burada tələ qurubları loxlar üçün. Ha, biliblər də sən gələcəksən. Ceyza. Ay Allah, qalx. İpi qır, ipi qır. Belə şeylər birdən oradan nələrsə pis-pis şeylər gəlsə mən neyiniyim sonra? Necə ölkəmi qoruyayım? Həyat bir gündür, o da bir gündür. Yaşayaq dibinə kimi, sevinək. Sona kimi. Üstümə gəlmə ağac, nə ola? Oh, ağac yox oldu, oha! Ay, nəsə qaçaqca gəlir bura. İnsan da o, insan, normal da o, insan olmasın. Allah! Biz turistik, mən o Zeyzan tanımıram bir. Mələk gəlməyib. Ölürəm. Alofum var ulan. Allah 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 Allah. Gəl də meet. Necə insanlardan necə özümüzü qorumalıyıq? Maddə 1. Bu nədir? Yardım sos. Yardım deyirəm. Sən deyirsən ki, bura kimsə gəlcidə hansı insan. Belə sosumuzu görüb burada bu boyda bax daşla yazılmış göydə. Yardım eləyin, xəncərin əlindən qurtarın məni. Yardım. Bax nələr var burada. Gəl onlara cumaq. Mən də artıq bir timsağam. Mən bunun əlindən neyiniyim? Mən bunun əlindən neyiniyim? Zeyza, ya mənə yemək tap, ya da sən yiyəcəm. Birini seç və birinə qərar gəl. Mən sənə vaxt verirəm. Baş üstə. 5 dəqiqə. Başımda oturmuşdu quş, mən prinsesəm. Mənə pəlkə lazımdır, mənim evimə qısqanma yəni. Mənim də hamısı. Doğuşam, doğuşam. Nəysə, indi bax alovumuz var, şükür Allaha. Bax, indi bu say bizim yeməyimiz olacaq. Burada yemək eləyəcəyik, hop. Zeydə, bir dənə get taxtalar tap, davay qızım, ağıllı ol. Yaxşı müəllimə. Nə desin anlam? Əşi, bu taxtalarını qırıram, mənə taxta lazımdır. Sən heç şey olmaz, sonra muzeyə buranı diyərik də qoysunlar, yaxşı? Hə, altında da mənim adım yazılsın. Bu stolu evimizə gəl aparay da. Gətirəm. Daşı, daşı, daşı. Gətirdim, gətirdim. Az qaldı, az qaldı, prosto yer niyəsə sürünür. Stol stol hazırdır. So, oturacaq yerimiz var. Mebelizə adamsı var. Madeiradan. İki ya. Mənə balaca ağaclar tap demədim sənə. Demədim sənə. Kölən zadıyam, mən başa düşmədim. Yeməyim hanı. Bax, əsgər kimi keçərəm. Yeməyim hanı. Mən sən yeməyin. Ye, kəs başımı. Ya Allah. Mən beynim çönə bilər. Yaxşı? O, notebook. Das ist fantastis. Prinsipləri tutdum. Olur elə şey yəmə öyrəşmişəm. Meymun səsi gəlir, meymun. O sənin içəsindir. Mağara tapaq, mağarada yaşayaq. Mağaradan gəl. Gəl sən mağara göstərin, var da burada. Gəl sizi öz evimdə ekskursiya. Zeyzə, nə oldu sənə? Zeyzə, nə oldu sənə? Bu nə fitdi? Zeyzə, niyə üstümə cumdun? Geç, sən qırağda tindil ayağını büzüb oturub mənə baxır. Üstüm başımı batırdın. Bax burada nə var? Oo, təki, madən. Şərabla dolu. Madəm, mədəm şər... Bu taxta deyil, olmaz. Sağ ol, xeyinçək. Allah bunu axılırsın. Sağ ol, xoşbəxt qal. Bir də mənə axtarma. Bu ipi də kəsim orada qalsın. Allah. Ay, çubuq deyirəm. Nə fərqi var, biraz yekədə bir dıqqılı. Bir dıqqılı, nə var ki orada? Heç yekə deyil axı. Dadam. Hələ biz əlimizdən min iş gəlir, yiyirsən. Nəyə lazım idi bu? Sən elədin də bilmirsən nəyə lazım idi. Ət pişirməyə, amma necə pişiririk? Deyif, çox, gəl ətləri götür də. Yoxsa mən yiyirəm. Həbs mənim də. Oy. Ay, ay, ay. Bu, quşlar üstü və cümür. Dən gəl filiyim, gəl filiyim, qoxma, gəl filiyirəm. Üstündə olar ət pişirim. Ətvi götür, nuş elə. Mən də getdim yatmağa. Gedir, qayaqıram da yıldırımlar çaxır. Keçəl başı yaraşmadan. Qorxuram, qorxuram. Get
orada yat da gir bak. Sen otların içinde yat işte. Ya benim bombam var. Oha bakın. Ne terdi. Hara atsam partlayar. Ceyza Afrika Ceyza atsam ne olur. Ceyza ne terdi. Ceyza. Ay yatmışam da koy rahat edeyim. Bak yaşa gibi böyle hareketler eləmək olur. Aa ne qəşəydi. Kimin kəlləsini taxmışsan? Bu yo bu Tarzandır. Mən Tarzanın meydini tapdım bir yaxın. Vay kaçma. Ceyza ət tapdım. Ha? Gəldim kebab eləyəm. Gəldim mi Lüle, gəldim. Lülə kebab. Lülə eləyəcəyik. Həm də deyim nə? Tikə əti. Ceyza kanalizasiya var ya burada. İyi gəldi üstünə. Sən başına necə stresdən tük bitdi? Bilmirəm, meymunlar nə söylədi məni. Ona inana bilərəm. Gəl gədək dayan sumkəm oradadır, məni çırpıblar. Və bunu utanmıram deməyə. Sumkam, salam. Ceyza, bal ətlərə. Bunlar hamısı pişəcək. Saçında tük bitdi, ağıl bitmədi. Nə, füriyyəm yoxsa neyiniyim, gəl. Görsən o deyəkəmə, bilirəm də bu işləri. Yo, çiğdi hələ, onu hələ yemirik. Hələ biraz gözləməliyik. Mən getdim biraz da... Bunda uşaq oyanır. Deyirəm də, bunda ağıl problemliyi yaşayır. Utamazdı. Onun əlində heç şey yoxdur. Çünki onun başında tük də yoxdur. Çik, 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 çik. Saçı ya kel kəsək, fırran, fırran. Yaraşdı, nə qəşək? Yaraşmər. Sən keçir alacaqsan. Gəl bura, üzülmə də, üzülmə də, yaxşı da. Nə özünü istəyirsən? Hə. Qısqanmam. Mənim saçım var onun üstə. Bax, kölgəmə bax və hiss elə nə qədər gözəlim. Ada qoy əti yerinə. Ən onda pişirə bilmirsən, bacarığın yoxdur. Şimdi də. Duzlamısan, istiyotlamısan, geçək. Duzaram mən tapım. Aşağı mərtəbəyə düşək. Burada mal yoxdur. Var, mal var. Dey qabağımda. Ha ha. Aa, dedim saçı keçər kəs. Salam, bir səsim eşidilir. Salam. Salam, mən əllərimə baxın nə günləri it vidindəyəm, iyi verirəm, pasaqlı pasaqlı gəzirəm. Məncə mən deyirəm, bu meşədə mən nə ayı nədir ki, o orangutanlar öldürəcək. Məni sənin bax bu iyin gəbərdəcək. Düzdür. Aa, quşa bax. Bu da prinsesdir.